Azərbaycan Respublikasında həyata keçirilən dayanıqlı sosial-iqtisadi inkişaf kursunun başlıca prioritetlərindən biri kimi əhalinin sağlamlığının qorunması və qida təhlükəsizliyinin təmin edilməsi istiqamətində reallaşdırılan ardıcıl və məqsədyönlü tədbirlər davam etdirilməkdədir. Bu barədə Səhiyyə Nazirliyi, Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi və Baş Prokurorluq birgə məlumat yayıb. Qida təhlükəsizliyi sahəsində şəffaflığın, effektiv nəzarətin təmin edilməsi məqsədi ilə strateji dövlət idarəetməsinin prinsiplərinə uyğun olaraq bu sahədə yol verilmiş qanun pozuntularının qarşısının alınması və aşkar edilmiş hüquq pozmalara qarşı mübarizə istiqamətində Qida Təhlükəsizliyi Agentliyi ilə Baş Prokurorluq tərəfindən kompleks, sistemli və ardıcıl tədbirlərin görülməsi davam etdirilir. Bu barədə daha ətraflı məlumatı Oxu.az saytından əldə edə bilərsiniz.